Milli məzəssənin iclasında Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədrinin müavini Əli Məslimli işsiz vətəndaşlara 190 manatın iyun ayı üçün də verilməsini təklif edib. Adiyyətli qurumlar 190 manatın iyun ayında da verilməsini nəzərə almalıdırlar. Ölkədə işsizlərlə bağlı statistikanın dəqiqləşdirilməsinə ehtiyacı var. 190 manatın birdəfəlik ödəmə əvvəl 200 min adama, sonra 600 min nəfər şamil edildi. Amma bu da son rəqəm deyil. Ona görə də təklif edirəm ki, statistika yenidən işlənilib hazırlanmalıdır deyə Əli Məşimli əlavə edib. Deputat onu da qeyd edib ki, regionlarda yeni iş yerləri yaradılmalıdır.